Peygambarların evlilikləri öz nəfsindən idi yox Allahın əmri ilə. Peygəmbərin evlilikləri, evləndikləri. Biz bilirik ki, biz bilirik ki <laughs> Allah şahidi ki, sualın axırı hara gələcək, onu da bilirəm. Bəs Allahın əmri içsə, deməli Allah istəyibdi falan kəsləri alsın. Bəs onda falan kəslərlə Allahın istəyi ilə alınmışdardı. Qomba <laughs> açıqlamasını da verək inşallah. Peyğəmbərimizin biz biz qəbul etdiyimiz peyğəmbərin Rəsulullah sallallahu əleyhi və alihi'n əqvalı da, əfalı da hamısı vəhydir. Yəni sözləri də, əməlləri də hamısı nədir? Vəhydir. Yəni peyğəmbər hər nə iş görürsə də Allah ona məsləhət bilir o işi görməyi. Aydın məsələdir. Allah ona məsləhət bilir o işi görməyi. İndi bu günləri peyğəmbər sallallahu əleyhi və alihi'n kimi alması və kiminlə nikah eləməsi Allahın məsləhətinləndir. Məsəl üçün, əgər peyğəmbər sallallahu əleyhi və ali bizim eşitsən qardaş, bizim peyğəmbər sallallahu əleyhi və ali xoşlamadığımız bir adamla deyək ki, bu günkü günümüzdə xoşlamadığımız bir adamla peyğəmbərimiz nikah eləyibsə də, burada Allahın bir hikməti var. Burada Allahın bir məsləhəti var. Nəcür Ey peyğəmbər. Əvvəla biz bilirik ki, peyğəmbər xanım Xədicəyə elçi yolluyubdu. Xanım Xədicədən başqa peyğəmbər heç bir qadına elçi yollamamıbdı. Bax bu məsələni xəşiləm diqqətinizdə saxlayın. Peyğəmbər xanım Xədicədən başqa heç kimə elçi getməyib. Bu çox maraqlı bir məsələdir. Binti Abi Kuhafəyə də elçi getmiyibdi. Aydın məsələdə nə Əbu Bəkirin qızına, nə Ömərin qızına peyğəmbər elçisi getmiyibdi. Gedin açın tarix hədisləri baxın. H Əbu Bəkir özü Ayşəni gətirir peyğəmbərin evinə ki, Xadicəyə bu qədər yaz saxladın kifayətdir. Özü peyğəmbərin evinə qurur ki, mənim qızımla nikah elə və bu deyir peyğəmbəri yastan çıxartmağa gəldi. Şey Ayşəni gətdi. Allah şahiddir ki, yəni bu əhlisünnələrin kitablarında var. Kim istəyir gətsin açsın baxsın. Sual olunur. Allah məsləhət gördümü ki, peyğəmbər ondan evlənəsə? Bəli. Peyğəmbər Əbu Sufyanın qızı ilə evləndi. Təsəvvürümüzə gətirin. O Əbu Sufyan ki, illərlə peyğəmbərə qarşı mübarizə apardı. Baxıbısınız da, kitablarda da oxuyursunuz, filminə də baxıbsınız. Əbu Sufyanın qızı ilə evləndi. Tarixdə adı nə gəlir? Uxtu mafiyə. Mafiyanın bacısı. Əbu Sufyanın da nəyi? Qızı. Allah Abu Sufyanın qızınla evlənməyi icazə verdi peyğəmbərə. Allah məsləhət bildi. Həm məsləhət bildi. İndi bu məsləhətin dalında bir söz var, onu deyəcəm. Niyə məsləhət bildi? Ona görə məsləhət bildi ki, ey peyğəmbər, onlarla qohum ol ki, onların fitnəsindən, zərərindən salamı qoru. Açıq-açar cəmiyyət içində sənə və dininə qarşı fəsad törətməkdən utanansınlar. Çünki ərəblərdə qohumluq əlaqəsi çox möhkəm bir bağ idi. Peyğəmbər Əbu Sufyanın qızını aldı ki, Əbu Sufyan fəsat törətməsin, desin qızı mə onun qalpsındadır. Və eləcə də olsələr. Allahın məsləhətindən idi, Allahın rızası ilə idi, bu mənanədədir. Allahın rızası iki cürədir. Allahın rızası bir dəfə cəlbul mənfəətdir, Allahın rızası bir dəfə dəful məfsədatdir. Aydın oldu? Allah həm cəlbul mənfəətidə istəyir, Allah həm də nəyi dəstəyir? Daful mafsadatı da Allah istəyir. Bu, bu qaydadır ha, bunu yadınızda saxlayın. Cəlbul menfəət, yəni xeyri cəlb eləməyi də Allah istəyir. Fəsadı daf eləməyi də Allah istəyir. Kisinə kim istəyir? Allah. Allah istəyir. İndi biz burdan ağaracağıq. Biz burada baxacağıq görək hansı mistaqın içində olanlardandır. O da məlum olacaq bizə. Hə buyurun, Xadicə sallallahu əleyha. Xadicə sallallahu əleyha cəlbul menfəətdəndir. O millə və Hə, o daful mafsadətdəndir.